Vətən müharibəsi başlayan gündən könüllü olaraq döyüşlərə yollanır. Onun da arzusu öz niyyəti vardı, qalib əsgər kimi qəhrəman rayon Göranboya dönmək. Rayonun Düzqışlaq kənd sakini Elşən Zeynalov Tərtərin Suqovşan kəndinin düşməndən azad edilməsində fəal iştirak edir. Dedim, ay, bala, uğurlu yolla, özünlə mağayət ol. Və o da dedi, ata, heç narahatçılığın olmasın, hər şey yaxşıdır, siz özünüzdə mağayət olun. Çox arzular var idi və yerinə yetirəmədi. Tək ki, vətən sağ olsun. Zaman mənim qardaşımdır, dost olma. Bir oğlu var idi, vətən yolunda, vətən sağ olsun. Özü öz könüllü getmişdi, öz razılığı ilə getmişdi. Fəxr edirəm ki, mənim qardaşımın oğlu şəhid olub. Çox, hər uşağa qismət olmur. Bir bacının yeganə qardaşı olan Elşən doğmaları ilə oktyabrın 12-sinə qədər danışa bilir. Sonuncu dəfə atasına özündən və ailə üzvlərindən müğayət olmağı tapşırır. Yaxınları şəhidlik zirvəsinə ucalan Elşən Zeynalovla fəxr edirlər. Düzqışlaq kəndinin daha bir şəhidi Eldar Baxşəyevdir. Nənəsi Rahilə Məsimova böyük nəvəsi olan Eldarın çağırış vərəqəsi alarkən sevinərək döyüşə yollandığını deyir. Eldar əskərinin Naxçıvanda çəkib. Qəşək qramoto ilə, yaxşı xasiyyətnamə ilə də geri dönüb. Ondan sonra haradasa bir il yarımdı gəlmişdi səfərbərlikdə, çağırdılar onu da çağırışa. Söynə-söynə, yürə-yürə getdi. Tərtər zonasında döyüş yolları oralarda keçib. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçərək şəhidlik zirvəsinə ucalan qəhrəman oğullarımızın ruhu şaddır. Çünki düşmən tapdağından azad edilən torpaqlarımızda artıq Azərbaycan bayrağı dalğalanır.